Son zamanlar bazarlarda satılan meyvelərə, xüsusən də xarici ölkələrdən gətirilənlərə parafin vurulduğu iddia edilir. Bu maddə məhsulların daha uzun ömürlü olması və parlaq görünməsi üçün tətbiq edilir. Məhsulu becərənlər və satıcılar bu iddialarla razılaşmır. Onlar bildirir ki, meyvənin parlaq görünməyinin səbəbi parafin deyil, tərkibində olan şirədir. Qida ekspertləri də xaricdən gətirilən meyvələrə onların xarab olmaması və uzun müddət qalması üçün parafin və kimyəvi qatqı maddələrinin vurulduğunu deyir. Mütəxəssislər qeyd edir ki, bu maddələr həm də onkoloji xəstəliklərin yaranmasına səbəb olur. Bugün yeni dəyişdirilmiş məhsullar haqqında konsensus yoxdur. Bəzi ölkələr, məsələn, Amerika Birləşmiş Ştatları, Kanada, Çin, açıq şəkildə yeni dəyişdirilmiş kartof, qarğıdalı və soya yetişdirsə də, digərləri bu məhsulları ölkələrində qadağan edir. Genetik modifikasiya olunmuş orqanizm dedikdə, digər canlıların genlərinin köçürüldüyü genetik cəhətdən dəyişdirilmiş orqanizmlər başa düşülür. Genetik cəhətdən dəyişdirilmiş məhsulların görünüşü qüsursuz olur. Bu məhsullar ideal rəngdə və formada olur. Biraz köhnəlmiş görünüş, qeyri-bərabər rənglənmə, gövdədə və çatlarda kəskin qoxu isə məhsulun tamamilə təbii olduğunun göstəricisidir.